بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين سيدنا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. أما بعد، الخير mevsimleri yani kurtardı mı? Yani Ramazan ayı yani hayır mevsimiydi. Yani bu ay kurtarmakla yani hayır mevsimleri de kurtarır mı? Yani hakiki Müslümanın takva daima şuarı olmalıdır. Yani hakiki Müslüman o kestir ki yani Allah Teala'dan korkma ölene kadar şuarı olmalı ve bu hayat müddetinde onun takva libası olmalıdır. Sadık mümin o şahsdır ki onun emelleri itaat olar ve onun emelleri günahlardan çekinmekten ibaret olar ve ölene kadar yani Allah Teala onun canını alana kadar əməlləri bunun üzərində itaat və həmçinin günahlardan çəkinmək. Və mövsüm, yəni xeyir mövsümlər yalnız bir onun ibadətdə olan çalışqanlığını artırar və itaatə hərisini artırar. Yəni bir növ nəfs üçün hazırlıq olar, yəni xeyirə tərəf yönətmək və hazırlıq olar. Yəni bu mövsümlər qurtardıqdan sonra yəni onun təsiri onun həyatında canlı şəkildə qalar. Ey Ramazanla vidalaşan kəslər, artıq bu böyük bir mövsüm idi. Onun gündüzünü oruç tutdunuz və onun gecələrini də ibadətlə keçirdiniz və orayda Quran oxumağa yönəldiniz və zikri çoxaltdınız, duanı və sədəqə verdiniz və Allah-u Teala'ya müxtəlif cür ibadətlərlə yaxınlaşdınız Allahdan savab umaraq və cəzasından qorxaraq. Nə qədər cəhdlər sərf olundu bu ayda və bədənlər yoruldu və qəlblər titrədi və əllər yəni göyə qaldırıldı və bu ayda buna layiq idi. Yəni bu ay Allahla ticarət ayı idi, məğfirət ayı və cəhənnəmdən qurtuluş ayı idi və bu ay mübarək ay yəni bir xəyal buludu kimi gəlib keçdi öz xeyirləri ilə, bərəkəti ilə. Və bu bizim ömrümüzdən keçdi və bu da ya bizim lehimizə və yaxud da əleyhimizə etdiyimiz əməllərə görə şahiddir. Və bizdən hər birimiz də nəfsimiz üçün bir hesab, mühasibə səhifəsi açmalıyıq. Bu ayda nə işlədi, nə etdi? Və bunun bu ayın əməlimizə, əxlaqımıza nə kimi təsiri oldu? Və bundan sonra, yəni bu ay qurtardıqdan sonra qabul səbəblərini, yəni Ramazan ayının qabul olma səbəblərini tutduqmu? Yenə salih əməllərdə davam edirikmi? Və yoxsa çoxumuzun halı əksinədirmi? Və yaxud da sələflərin nümunə götürdükmü? O kəslər ki, onların yəni kəlbləri titrəyirdi və nəfsləri məhzun olurdu Ramazan ayının qurtarması ilə. Çünki onlar qorxurdular ki, əməllər onlardan qabul olunmaz. Və ona görə onlar Ramazandan sonra da çoxlu dua edərdilər ki, Allah-u Teala etdiyi əməllərini qabul etsin. Allah-u Teala buyurur ki, وَالَّذِينَ يُوتُونَ مَا آتَوْا وَقُلُوبُهُمْ وَجِلَةٌ أَنَّهُمْ اِلَى رَبِّهِمْ رَاجِعُونَ Müminin Suresi 63. ayədə o kəslər ki, əməl edərlər və verdiklərini verərlər və yenə qəlbləri qorxu içərisində olar. Aşir radiyallahu anhə anamız buyurur ki, yəni bunlar o kəslərdir ki, yəni zina edərlər, oğluq edərlər, içki içərlər və yenə etdiyi əməllərinə görə qorxarlar. Peyğəmbərimiz s.ə.v. buyurur ki, Lə yə ibnətə siddiq, yox ey siddiqin qızı. Onlar o kəslərdir ki, yusalluna və yasumuna və yətəsaddaqun və yəxafuna əllə yütəqabbələ minhum. Onlar o kəslərdir ki, namaz qılarlar, oruç tutarlar və sədəqə verərlər və əməllərinin qabul olunmaması barəsində Allahdan qorxarlar. Və Allah Teala buyurur ki, İnnəmə yətəqabbəlullahu minəl müttəqin. Allah Teala yalnız müttəqilərdən qabul edir.
Ramazan ayında yani kurtuluşa çıkanlar, nicata çıkanlar ve her bir yani ağıllı insana lazımdır ki ve her insan ona öz halına baksın ve öz işi barisinde fikirləşsin ve kazanç ve hasaretin əlamətlərini bilsin. Əməldən sonra hasaret nedir ve kazanç nedir? Ve əməldən sonra kazancın əlaməti odur ki, insan salih əməldən sonra yaxşı əməldə davam etməsi. Ve həmçinin əməlin qabul olma əlamətidir ki, yaxşı əməldən sonra yaxşı əməlin gəlməsi. Ve mən kənət halu bəd Ramazan, kimin halı Ramazandan sonra daha da yaxşıya çevrilərsə və yenə xeyirlərə yönələrsə və insan Ramazandan sonra itaətə həris olarsa və cümə və cemaat namazına gəlməyə həris olarsa və tövbəyə həris olarsa və salih əməllər üzərində davam edərsə və günahlardan çəkinərsə və bu da əməlin qabul olma əlamətidir. Yəni əməlin qabul olma əlaməti odur ki, salih əməldən sonra yaxşı əməl gələr, yəni salih əməl gələr. Yəni insan o əməldən əvvəlki vəziyyətinə nisbətən daha yaxşıya yönələr. Amma mən kəni halu bəl Ramazan və o kəs ki halı Ramazandan sonra əvvəlki halı kimi olarsa və in aqbal alə Allah fi hədə şəhr illə ənə usurənə mə yənkus və bu Ramazan ayında yəni xeyirlərə yönəlsə də Ramazandan sonra çevrilərsə yenə geriyə gedərsə, günahlara qaydarsa və itaatləri tərk edərsə və Allahın haram buyurduqlarına yönələrsə və namazları zay edərsə və şəhvətlərinə tabi olarsa, qulağını, gözünü və əzalarını, sözlərini, hərəkətlərini və malını haramlardan qorumazsa, bu insan yalnız Allahdan bir o qədər də uzaqlaşar. Yəni bu yəni artırdığı bir şey yoxdur, artırdığı yalnız Allahdan uzaqlaşmaqdır. Allah korusun. Xata bir burada anlayış var, ya fəhm var. Yəni çox qəribədir ki, yəni insanların yəni belə bir mövsümlərə qarşı fəhminin pis olması. Yəni bu mövsümləri düzgün dəyərləndirməmələri. Yalnız deyir, bu mövsümlərdə əməl edib, bu müəyyən vaxtlarda əməl edib, sonra əməllərini tərk etməsi. Allah-u Teala'ya hidayətdən sonra kör olmaqdan Allah'a sığınırıq. Allah-u Teala buyurur ki, وَلَا تَكُونُوا كَلَّتِي نَقَضَتْ غَزْلَهَا مِنْ بَعْدِ قُوَّةٍ أَنْكَاثًا Nahl Suresi 92. ayədə Allah-u Teala bizi çəkindirir, yəni o qazına oxşamaqdan. O qadın ki, yəni əziyyət çəkərək xalça toxuyur, yəni bir şey toxuyur əziyyətlə və toxuyub qurtardıqdan sonra onu sökür. Yəni toxunmaq çətindir və toxuyandan sonra bir ipi qatmaqla sökülür. Yəni çəkindirir ki, Allah-u Teala yəni, mövsümü yaxşı keçirdikdən sonra günahlara yol verməkdən çəkindirir. Əgər insan mövsümü yaxşı keçirdikdən sonra günahlara qaydarsa, bir növ o boyda əziyyətlə etdiyi yaxşı əməllərin hamısını sökür. Necə ki, o qadın xalçanı söktüyü kimi. Sələflərdən birindən soruşur ki, o insanlar ki, Ramazanda ibadət edirlər və Ramazan çıxandan sonra o yaxşı əməlləri tərk edirlər və o da buyurur ki, bi'sel qavm, la ya'rifuna Allah illa fi Ramazan. Onlar necə bir pis qavmdir ki, Allahı yalnız Ramazanda tanıyırlar. Və buna görə Allahın bəndələri, Allahdan qorxun və Ramazan ayında ey xeyri tanıyanlar, siz necə deyir ondan sonra o xeyri tərk edirsiniz. Siz yoxsa unutdunuz mu ki, yəni bütün ayların Rəbbinin Allah olduğunu, yəni Allah-u Teala Ramazan ayının Rəbbi olduğu kimi yerdə qalan ayların da Rəbbi Allah-u Teala'dır. وَهُوَ عَلَى كُلِّ اَحْوَالِكُمْ وَعَمَالِكُمْ رَقِيبٌ مُشَاهِدٌ Ve Allah-u Teala bütün halınıza ve əməllərinize nəzarət edir ve onu görür. يَا اَبْيَا مَنْ اَقْبَلْتُمْ عَلَى رَبِّكُمْ فِي رَمَضَانٍ Ey Ramazan ayında Rəbbinize yönelənlər, necə siz ondan sonra onu unudursunuz? Və namazı vacibliyini bilənlər, vaxtında namazı qoruyanlar, necə siz bunu yəni tərk edirsiniz? Ya mən alimtum ənnə Allah harram aleykum ma'asi və bildiniz ki, Allah Teala sizə günahları, asiyyətləri haram edib, necə siz yenə ona qayıdırsınız? Ya mən kuntum tuqbilun aləl-Qur'an, keyfə həcərdumuhu, ey Qur'ana yönələnlər, necə bundan sonra Qur'anı tərk edirsiniz? Necə də böyük bir müsibətdir. Ən yəhura unəsum bə'dəl xeyr ilə şər, insanların bir xeyirdən sonra şərrə qayıtması. Xeyirdən sonra
şerrə qayıtması, hidayətdən sonra zəlalətə qayıtması, cənnətin yolundan sonra cəhənnəmin yoluna qayıtması. Allah qorusun. İxvan, eynə əsar-ı siyam illəti tərətə fi nüfusul muslimin. Yəni, müsəlmanların nəslərində o təsirini qoyub gedən oruc hanı? Eynə durus, yəni o dərslər, ibrətlər hanı? Yəni, bu böyük fərz ibadətindən götürülən. Eynə təqva vəl-quvva və tədxiyə? Hanı o təqva, o güc, yəni o qurban vermək, səbir etmək və sevgidir və şəfqətdir və bir-birlərinə yarışmaq və bir-birlərinə ötüşmək, yardımlaşmaq. Əlləri yəcibən yəkun aleyhi muslimu fi kulli vaqt. Ya müsəlmanlar daima belə olmalılar. Sadəcə bu mövzusunda yox, daima belə olmalılar. Liyətəhaqqaqa fiyin vasful Qur'an və onlarda Qur'anın vəsfi, sifəti həyata keçsin deyə. Və liyəkunu fəmə əradəl İslam və İslamın istədiyi kimi olsunlar deyə. İnnə hədil əsər yəcibu ən təbbad mütəməssilətən fi həyat-ı müslimin. Yəni bu əsərlər, bu təsir müsəlmanların həyatında əbədi olaraq qalmalıdır. Ənəsitum ənəllah sərdə aleykum ta'atəhu. Yəni siz unutdunuzmu ki, Allah Teala sizə itaəti fərz etmişdir və ibadəti hər bir an, yəni vacib etmişdir. Yəni müəyyən vaxtla ibadət qurtarmır. Həsən Rubas Rahimullah bu ayəni oxuyur, Hicr surəsi 99-cu ayəni. Va'bud rabbəkə həttə yətiyəkəl yəqin, sənə yəqin gəlincə Rəbbinə ibadət et, yəni ölüm gəlincə. Və buyurur ki, İnnə Allah ləm yəcəli əməli müminə əcələn dünəl məvd. Yəni Allah Teala müminin üçün ölümdən başqa heç bir əcəl vaxt təyin etməmişdir. Yəni insanın mümin ölənə qədər Rəbbinə ibadət etməlidir. Ələ fəl yuləm dəlikə ceyyidən. Və buna görə bu düzgün bilinməli, yaxşı bilinməlidir ki, mən vəddəul əməl əsali bi vədəim Ramazan ətə əminə həulə ən yənzilə bihimul məvd səhətə min leyl əv nəhar. Ramazan ayı çıxmaqla salih əməllərini tərk edən şəxslər, yəni onlar əmin bilirlərmi ki, o günah etdikləri vaxt, yəni onları ölüm yıxalamayacaq. Və hum alə həli lə turdil əziz. O halda ki, Allah Teala'nın izzə sahibi, cəbbar olan Allah Teala'nın razı salmadıqları bir vaxt. Əmə ənə lənə ən nurdikə ənə mə asabənə min zaqın və turqə. Artıq bizim dərk edəcəyimiz vaxt gəlib çatmadımı ki, yəni bizim başımıza gələn hər bir ayrılıq, parçalanma, zəiflik onların hamısı bizim özümüzü tərəfindəndir. Və nəticə li ədəb mülkətin minə li əhkəmi dininə və dinimizin əhkamlarının çoxunu düzgün başa düşməyimiz nəticəsindədir. Və zaqı istifadətini müvasimil bir və ihsən və belə bir mövsümlərdə düzgün gün, yəni yaxşı istifadə etmədiyimizə görədir. Zəif istifadə etdiyimizə görədir. İzə ləm təəməl hədi məvasim əmələ fil qulub fətuhiyyə bədə məvasim əmələ fil ümmə fətəcmə bədə şəhədə və ləm tücdi fi həlil müşkilət. Əgər bu mövsüm yəni öz əməlini etməsə, yəni qəlblərdə olan əməlini yerinə yetirməsə, yəni ölü qəlbləri öldükdən sonra diriltmədisə və bu ümmətdə olan əməlini yerinə yetirmədisə və ümmətin ayrılığını bir araya toplamadısa və problemlərin həlli üçün fayda verməz. Fə innə dəlik dəlim alə qillətin basirə. Əgər belə deyilsə, problemlərin həll olunması üçün fayda vermirsə, artıq bir bəsirətin azlığına, zəifliyinə dəlalətdir. Və həmçinin şəri əhkamları pis başa düşməyin əlamətidir. Əmə idə istəqamətül ümmət aləl ibadə və ləm təhdim mə bənət fi məvasimul xayr. Amma ümmət ibadət üzərində düzgün olarsa, davamlı olarsa, yəni xeyirli mövsümlər qurtardıqdan sonra o mövsümlərdə pisliyini uçurtmazsa və o mövsümlərdə işlədiyi əməlləri batil etməzsə və şeytanın vəsvəsəsinə yardımcılarını boyun əyməzsə, fə innəhə təməssəkə bi həblin nəcət, elə olduğu halda bu ümmət nicat kəndirindən tutmuş olar. وَنِدَاءٌ مِنْهُ الْحَنَانِ وَإِشْفَقْ إِلَى الَّذ۪ينَ عَدَمُوا عَلَى الْأَوْلِهِ إِلَى الْمَعَاصِ. Ve burada bir çağrış var, şefkatli bir çağrış o şahslara ki günahlara kayıtmalar, Ramazandan sonra günahlara kayıtmalar ezmediler. Yani Allah Teala'dan korksunlar. Çünkü ömür kısadır ve ecel ömür de məhduddur və nəfəslər də sayılıb. Fə ilə məsəl istəyirsən ki, qaflət və iyarad. Nə vaxta qədər qəflət içərisində
devam edilecek ve yüz döndürecek. فَلْتُعْلِنُوهَا جَمِعًا تَوْبَةً صَادِقًا. Ve buna göre her birimiz Allah'a sadik tövbe etmeliyiz. Öyle bir tövbe ki ondan sonra günahlara kayıtmak yoktur. وَاللّٰهُ هَوَ شُكْرُ الْحَقِيمِ نِعْمَةِ الصِّيَامِ. Ve oruç nimetine de hakiki şükür ele budur. Oruç nimetine hakiki şükür olur ki insan bundan sonra günahlara kayıp olması. Ve minel ilâci cihâdi zahira. Ve bu hastalığa da müalice de odur ki Müslümanların birbirine yardımlaşması ve nasihat elemesi öz aralarında ve tevbetin yerine yitirmeleri, yaxşı nəmli düşünən çəkindirmeleri, hikmətlə, gözəl üslubla və hər bir kəs də bacardığına görə bunu etməlidir. Fəttəqullah ya ibadallah, üşkuruhu alə ni'miyə, buna görə Allah Teala'dan qorxun və Allah Teala'nın nimətinə görə, o sayılmaz nimətlərinə görə Allah Teala'ya şükür edin. Fəqəd vəalə aleykum cəllə və alə ni'mə və fədəl və Allah Teala çoxlu nimətlər vermişdir və çoxlu mövsümlər bizə göndərir. Lirifat-ı dərəcətikum, sizin dərəcənizin qalxması üçün və əməllərinizin artması üçün və günahlarınızın silinməsi üçün. Və bu Ramazan ayından sonra da, yəni Şəvval ayı gəlir. Şəvval ayında da 6 oruc vardır ki, fəzilətli oruclardan biridir. Və Peyğəmbər s.ə.v bu orucları tutmağa da həvəsləndirmişdir. Və bunun üzərində böyük əcir tərtib olunub. Müslimdə gələn rivayətdə, min hadis Əbi Əyyub radiyallahu anhudan qal Rasulullah s.ə.v mən samə Ramazanə tümmə ətbəu sittə min Şəvval kənə kəsiyyəmi təğr. Kim Ramazan orucunu tutarsa və ardınca da Şəvvaldan 6 oruc tutarsa, yəni bir ili oruc tutmuş kimi sayılır. Çünki hər bir əməl 10 misliyinə verilir, 30, 300 və 6 da 60, yəni 360, yəni bir ili oruc tutmuş kimi sahib yazılır. Və qad yəsər əl-İslam fidəlikə, və İslam da bunu asanlaşdırmışdır. Yəni bu bir il deyildir və həmçində bunu ardıcı tutmaq da vacib deyildir. Fəlkeyyüsü mən şəmmərə fi ibadəti illəhi qablən yetəvəffəhullah. Yəni ağıllı insan o insandır ki, çirmələnərək ibadətə girəndir. Allah Teala onu canını almasın əvvəl. Və tədəfkər bidəlikə sürətə təsarrumun ömür. Sən bu ayın keçməsi ilə necə də tez gəlib keçdi. Yəni bu ayın keçməsi ilə həmçinin sən də ömrün beləcə tez keçməsini xatırla. Və əcəlin belə yaxın olmasını xatırla. Vəl-acizu mən fətə alə nəfsi bəbət təsbihi və tətəqül. Və aciz insan o insandır ki, özünə sonra qapısını açandır. Sonra edərəm. Və tənbəllik qapısını açandır. Və qəflət içərisində davam edəndir. Və qəfə bil-əməli vəl-əməni fəyəndəm xeytulən yənfəun nədəm. Və sonra da arzularla kifayətindən şəxsdir aciz insan. Və bundan sonra da peşman olacaq. O peşman olduğu vaxt isə ona peşmançılığı heç bir fayda verməyəcəkdir. Və Allah Teala bizi istifadələr etsin. Və bizi irəlilədikdən sonra geriləməkdən qorusun. Və həmçinin hidayətə gəldikdən sonra bizi azmaqdan qorusun. Sonra Nəbi Muhammedin və alə əlihi və səhbihi.